Cavan sayağı bir maşın istəyirsiniz dostlar. Əgər istəyirsinizsə videomuzu axıra qədər izləyin. Abi sən uzağa getmə də, məlumatları lazım səndən. Hə. Cavan sayağı bir maşın istəyirsinizsə videonun sonuna qədər izləyin. İndi sizə göstərəcəm burada nə var. Bir dənə qəşəng maşın var. 212 min kilometr yol gedib. 212 min. Avtomat sürətlər qutusudur. Arxa salonunu da çəkmirəm, göstərmirəm. Ehtiyac yoxdur. Amma səliqəlidir, salonu da səliqəlidir. Qabaq salonda görürsünüz, göz qabağındadır hər şey. Sükanınızı da gördünüz, koca salonda yer gəlmişdim, bəli. Pişon. İl nədir? 2010. Əsas məlumatları alım, sonra çıxar çöldən, maşın çöldən gəlir. 2010, 2 motor. 2010, 2 motor. Aha, motoru, karobkası... Heç bir problemi yoxdur. Yoxdur. Hər şey qaydasında. Aha, bir də ən vacib, udarı uzadı olmuyor? Yox, yox. Udar da yoxdur. Belə kraska vurulubdur, kraska dəyən yerləri var. Normal, hə. Normal şeylər, dəyən, udar olmuyor. Aha, əsas o ki, udarı yoxdur maşının. Şo, udarı olmayan maşındır, gəlin çöldən də çəkim göstərim. Nəyi deyil sən İlyan? Deyirəm ki, maşının hər şeyi olabilir. Bu arka görünüşüdür. Bu disklərdir. Cavan sayağı maşındır. Bu avrotniklərdir və bu da xarici görünüşüdür. Belə, görünüşü belə, əla vəziyyətdə, xadaboy vəziyyəti, o da əla vəziyyətdə qaldı qiyməti. Qiyməti 15.500-ə. Real müştəriyəsi razılaşarsınız. Bax, yaxşı. Harada baxa bilərlər maşına? Sünqayıtda. Sünqayıtda. Nömrənizin də deyin zəhmət olmasa, əlaqə saxlayabilirsinlər. 807-37-46. 807-37-46. Əlaqə saxlayarsınız dostlar Hüseyin bəylə. Cavan sayığı bir maşın istəyirsinizsə, bu maşının ən gözəl maşınlardan biri ola bilər sizin üçün. Təbii ki, zövqdən asılıdır. Bəyəndisə, sahibinə əlaqə saxlayın. 202 min kilometr yürüş ilə gəlin sizə bir dənə Kia Rio göstərim. Salona baxın. Səliqəlidir, mexanikadır. Salon. Çox səliqəlidir, hər şey qaydasındadır. 2006-cı il 1.4 motor dediniz. Yal vəziyyətdə. Vurubu yox, udarı. Aha. Ford Korokla axada boyu idealdir. Bunu bugün 1 manatda xəstələdilənir, otursun maşını. Aha. Burası benzin tökmək lazım. Benzin tökülər və sürürlər. Sərfiyyat, mən çox eşitmişəm sərfiyyatı. Bu maşınları el arasında qardaş deyilir. Aha. İnsan yarı yolda qoymaz heç var. Hə, vaxt yaşı. Bir dən buradan çəkim gəlirəm yanınıza. Buradan da səliqəlidir, hər şey qaydasındadır. Udarı vurulu yoxdur, vəziyyətə yaxar. Harada baxmaq olar? Sumqayıta yaxınlaşıb baxacaqlar. Əlaqə nömrəsini verin, yaxınlaşmaq istəyən olsa. 051, aha. 554, aha. 2651. 2651. Bir də qiymət. 11800 ödəyirik, real alıcılarla razılaşmaq olacaq. Əla. 11800-ə belə bir kukla kimi Kia Rio ala bilərsiniz. Almaq istəsəz, əlaqə nömrəsini əlaqə saxlayın. Sumqayıta yaxınlaşın, maşına canlı baxa bilərsiniz. Növbəti maşını göstərim. VAZ 21 nə idi? 99 idi. Ha, 99 arxasına baxmadım. 2004 deyili. 2004-cü ildir. Motor, karabka idealdir. Aha. Ekranı necədir? Ekranı təmizdir. Təmizdir. Biraz xırda-mırda yerlərində çöklər zadı var. Aha. İçi zadı da səliqəlidir. Harada baxmaq olar? Bakıda yoxsa? Maşına baxmaq, nasosunda baxmaq olar. Nasosunda maşına baxmaq olar. Hə, bəli. Aha, şok. Mantifonu var, kolonkalar var. Siyazan şəhərində də baxmaq olar. Siyazan. Siyazan şəhərində də baxmaq olar. Tükəllərdir, hər şeydir. Tükəlləri yaxşıdır, diski yaxşıdır. Əlqə nömrəsini deyin. Hə. No 77. Aha. 543, aha. 54, aha. 53. 54, 53. No 70-dən. 70-dən. Tamam, bir də qiyməti.
Qiyməti 5100 edirik. 5000. Yəni real alıcı olsa maşının yanında danışmaq olar. Danışmaq olar. Lap yaxşı. Gəlin çöldən çəkim göstərim maşına baxsınlar dostlar. Qardaş, beş problemsiz. Ya bunlar gedən maşın. Gedən maşın, qardaş. Ya, qardaş da. Ya, o kapı dəyişir. Bütün detallar üzüldü. Şo, dostlar, əlaqə saxlayasın sahibinlə. Maşına da. Dedi. Növbəti maşını çəkim göstərim sizə dostlar. Xəzər var. Bir dənə 2020 alış, hər bir belə, şey işləyir. Hə, belə bir maşındır. İndi sahibindən məlumatlar alacağam. İçəri gəldi. Salonu səri gəldir. Salonu da göstər. Hə, salonu belə. Gəl indi bir dənə buradan da çəkim gəlim sonra sizin yanınıza. Siz orada yox, sahibi buradadır. Necədir istəyir? 11500. İstrasda 2019 2016. 2500 təkərlərdir. Arxa qazanlıdır. Yüzə trastlar 6.5 7 litr. 185 65. 65 dəyər. Bəzədən biri deyir 13 yandırır, 12 yandırır. Bəzədən deyir bir şeydir. Gəl mən sürüyüm ona, oturaq, 10-lu bak bura gedək, kubuya qaydaq qalır. 6.5 yandırmasa, 7 yandırmasa, almıram maşını. İl nədir? 2019-20 alış. 2019-20 alışdır. Motorunuzdan bağlamışlar. Bagajını açıram. Hər şey. Zavod nə qoyursa, deyirik ki, zavodun oturası qalaq keçatlarıdır. Akumiyyatı təzər, volik dəyişdirib, emin dəyişdirib, yağ dəyişdirib, svetsalar dəyişdirib, babin ilgisi dəyişdirib. Belə canlı baxmazsan, hara yaxınlaşa bilər, harada olacaq? Qırdalana yaxınlaşıb, baxa bilər. Yəni yaxınlaşıb, maşın texpas baxın, öz adımadır. Texsmot bu var. Qırdalana yaxınlaşıb, baxa bilərlər. Əlaqə nömrəsini verin. 055. Aha. 569-99-24 569-99-24 Qiymət nədir? 11500-ə deyirəm. Razılaşmaq olar? Onun da bir tuzu endirmədim. Hə, indi maşın baxandan sonra hə, tanışaq. Yəni 4-4-4-4-4 Burç deyil təzədir. Arxa qazan. Heç buraların deyə klonkalarım da var. Hə. Hə, klonkalar üstündədir. Arxa dətəkərin zapaskasının bığlarına bax, yerə düşür. Hə. Yəni dostlar, zəng vurarsınız sahibi ilə danışarsınız. Maşına da xırdanına bax, yaxınlaşıb baxa biləcəksiniz. Yəni pasportunda öz adımı. Yəni neçə ilə dalbadan sizə gəlsə dalbadan verə bilər. Dostlar, növbəti maşın Mercedes-dir. Bu səfər B klas. Bu səfər B klas göstərim sizə. Bu maşınlar da yığcam kompakt maşın olduğu üçün öz belə deyək, izləyiciləri var, öz axtaranları var, öz alıcılar var, daha doğrusu deyək də belə deyək. Görürsünüz, salon kukla kimi ideal vəziyyətdə əla, tərtəmiz salondur. Maşın vurubu dar yoxdur, sahibi məlumat verir. Neçənci ildir ümumiyyətcə? 2006-dır, 1.7 benzin. 1.7 benzin, 2006-cı il 1.7 benzin. Motorun kalorifikası necədir? Çox əla vəziyyətdədir. Bu ustanın yanında baxdırmada heç bir problem yoxdur. Arxayınlanmışım. Aha, əla. Udarı yoxdur. Kalorifikası, mostu, motoru, kalorifikası hamısı qaydasındadır. Harada baxmaq olar? Sumqayıtda olursunuz, yoxsa Bakıda? Sumqayıtda yoxsa Bakıda? Sumqayıtda. Sumqayıtda su kütəsində qalırlar. Sumqayıtda yaxınlaşıb, əziz dostlar, maşına canlı baxa bilərsiniz. Gələ bilməyənlər üçün mən çəkim göstərim.
Əlaqə nömrəsini də verin zəhmət olmasa. 050 321 3327. 3327. Bir dənə sərfiyyatını deyərsiniz zəhmət olmasa. Sərfiyyat trasta 6.5. Aha. 6 belə. Şəhərçi 8.75. 8.75. Çox ekonom. Çox vəziyyəti yaxşı vəziyyətdədir. Burada biraz aynı oyunlar var. Mən sizə bir şey deyim, bu yığcam maşın görsən, amma maşallah böyük bagaj. Bagaj ki, belə də yığılır, belə də açılır. Bunlar qalxır, yuxarıda qalxır, belə. Sidenlər də buradan açılır. Bu buradan götürülür. Yenə də böyük bir nəsə bir şey varsa, bunun bagajını qoymaq olur. Geniş bagaj. Çox yekədir. Belə qıradan biraz balaca kimi görsəndir, amma əla. Qiyməti, hə, qiymətini soruşacaqdım. 11.800-də deyirəm, real alıcı ilə söhbət yerində çox normal endirim olunacaq. Endirim olunacaq, lap yaxşı. Allah alana da, satana da xeyir versin inşallah. Amin, amin. Real, yenə də deyirəm, nömrə 050, 55 en nömrədir, 321, 3327. Kim zəng vursa da, başın barəsində bütün məlumatları verə biləcəm. Çox, əla. Çox sağ olun. Xeyirli olsun, sağ olun.